Qarabala gəlir aeroporta və Ceki Can da gəlib çıxır. Can, can, Ceki Can, welcome to Azərbaycan. Azərbaycanca qanırsan? Do you speak Azeri? Nə oldu? Dil o pişik yeyibdi? Ay belə. Sama urcaqlayan kəlləsinə daş. Cızın buraq kimi də hırıldaya hırıldaya qalıtdı. Cədamca Kitayos. Tulla şələ şulaha bura. Aya pox püsürü. Tulla ha bura. Ma yox ay lom. Andro qoy ha bura. Understand. Dəda hambal yoxdur abda. Qarabala Cekini şəhərə çıxardıb, başlayır mənasız başını qatmağa. This is Xan sarayı görsən, amma xan öydə yoxdur. Ərə, bax. Sən kimi bespanton biri qurumamış sementi ayaqlayıbdı. Sən buralara göz zat gəzdir, bəlkə qız zat tutdum. Mən də gələm indi. Sevil Zlato, Sevil Heç yedi. Zlato. Qarabalanın başı söhbəti qarışır, pitdən ayılıb gör ki, Ceki yoxdur. Oya Çekican. Hello. Dayı saxla marşrutu. Avtobusu saxla dayı. Burası Kitay zat deyil. Nə farmazonluq eləyirsən? Ancaq Ceki avtobusdan da qaçıb Qarabaladan canını qurtarır. FBI saxla motosikleti. Saxla. Zəhmət olmasa motosikleti mənə verin. Olmaz, tələsirəm. Pis fısqırda. Tutuş baş. Qıradıra. Ola ola. Vay bu. Düşürük ha maşından. Düşürük ha. Ay hara geysən? Sən deyəsən xoş sifət göstərdik. Qaqa nə olub orada? Ağsaqqal sən yuyulmamış sömcə kimi soxma. Kitayların həmişə keyfiyyətli mallar olur. Mən Kitayları çox istəyirəm. O əməyi bölüşənmir sonsuz. Mən öldürsəm mən də səni öldürəcəm. Nesmesta belə. Dayı bax, FBI. Mən də Kitaydan gəlmişəm. Ha buna tapancaq zat vurmağı öyrədirəm. Demək sən Azərbaycancaq bilirsən, prosta məni sarımısan. Davay min görək dayı. Hə belə şeylər zad eləmə. Mənim maşım sən karusel zad deyil. Yol gedərkən Cek Qahabın maqnitofonu zadını əlləyir. Aa, babat mahnıdır. Uy belə qışı. Bax ki o mahnı nə tə olur. Ay sənə bax. Şəllənərik Lənkəranda. Qarabala Cekini gətirir bara. Bax çox qaqan nə qarcaq. Sən də təkrara yaxşı ağıllı ol. Xoş gördük Qaragilə yığını. Xoş gördük Qaragilə yığını. Nə dedin hə? Xoş gördük Qaragilə yığını. Qaragilə kimdən çıxdılar? Kimdən Qaragilə? Sənin başımı dızılladaram. Sonra Qarabala Ceki bir də qaçmasın deyə əlini rola bağlayır. Ceki qaqamız da rolu kökündən çıxardıb gəlib Kitay dayımızı tapır. Arxasıca da Qarabala gəlib Cekini tapır. Elə habıda da qızı oğrayanlardan zəng gəlir. Alo? Qızı sağ istəyirsinizsə 50 milyon manat hazırlayın. 50 milyon manat nə də kişi? Ay isti Telmanzadın qızını qaçırmamısınız, e? Onu da istəyirsiz öldürək, problem yoxdur. Yaxşı, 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 zarafat eləyirik. Pullar nə tə olacaq bir də görək. 30 milyon 10 manatlıqlarla, 30 milyon 10 manatlıqlarla, 20 milyonda 20-liklərlə. 20 milyonda 20-lıqlarla. Qəpik sat lazım deyil. Mırt ağacından kal düşübsən hə sən? Yo, Dave, əsəbləşmə gör nə deyirəm şey. 1 milyon da artıq qoyacam, sonra o manat çatdırarsan, pabrask yaxşı palet eləmə. Sonra xəbər tuturlar ki, bəs habı qızı qaçıran gədə tez-tez Fuço restoranına gəlir. Ona görə habılar da gəlib restoranın qabağında dayanırlar ki, qaqaş gələn kimi tutarıq.